Eldar bəy, ali rəhbər deyir ki, hicab məsələsi bizim üçün qırmızı cizgidir. Pezeşkiyan deyir ki, insan azadlıqlarına toxunmaq olmaz. Bugün insanlar Tehranda, Təbrizdə, digər şəhərlərdə rahat gəzə bilirlər. Eyni zamanda türklük məsələsi məhz onun mən Türkəm deməsindən sonra istər-istəməz İran türklərinə qarşı ölkə içərisində təzyiqlər biraz azalıb. Yəni, heç mi bunları bir Pezeşkiyanın o artı üstəgəl məntəqəsinə qoymursunuz? Bunlar reformlardır ki, Pezeşkiyan olsa, olmasa bu rejim məcburdur. Nəyə məcburdur? Eləmirdi axı, Eldar bəy. Eləmirdi uşaqlarımıza öz adınızı qoya bilmirdi Pezeşkiyana qədər. Məgər Xatəminin zamanında demək ki, Azərbaycanda yüzlərlə qazet çıxdı, jurnal çıxdı. Bu reform idi ki, gətirdi bura. Bəlkə bu reform ilə eləyə bilər rejimin demək ki, sonluğunu uzalda. İndi ondan sonra fərqli adamlar gəldilər. Əhmədi-Necad gəldi, daha radikal. Ondan sonra Ruhani gəldi, daha biraz sənə ılımdı. Sonra BHK gəldi, o ölən adam gəldi, rəisi. Və daha radikal. Amma onun ömrü əgər davam etsəydi və Cumhurbaşkanı olsaydı, bu günləri elə həmin reformları məcburi şəkildə verməli idi, verəcəkdi. Siz fikriniz ki, Azərbaycana nə veribdir? Azərbaycanın bütün sərvətləri, yeraltı sərvətləri, bütün yerüstü sərvətləri hamımız falana gedir. Bütün bizim gölümüzün bir qətrə, gölümüzün bir damla suyu yoxdur. Kim elədi? Kimin zamanında oldu? Yəni, bu rəvənd, bu yol gedir. Bu yol Pezeşkiyansız gedir. Bu demək olar ki, orada bir anti-Azərbaycan... Bizim müşahidə elədiklərimiz, kusura baxmayın, başqa şeylərdir. Burada görünməsin ki, yox. Bizdə görünməsin ki, bu Pezeşkiyan... Müdafilə sadəcə suallarımızı Pezeşkiyan davası aparmırıq. Qətiyyən. Biz o situasiyanı ölçürük ki, məsələn, mən açıq ifadə edirlər. Mən hesab edirəm ki, vilayəti fərqi sistemi İranın özünün də təhlükəsizliyi üçün və marağı üçün, Azərbaycan Respublikası üçün də, region dövlətlərinin bir çoxu üçün də və İslam, müsəlman aləmi üçün də bir təhdid, münaqişə, parçalanma, qeyri-sağlam bir rəqabət olan bir sistemdir və bu getməlidir. Biz, mən qulaq astım buradan, biz, və o gedəcək. Onun qalmaq artıq şansı yoxdur. Yoxdur, bitdi. Biz o gedib gedəndən sonra yaranacaq situasiyadakı o cümlədən Pezeşkiyan və yaxud qeyri. Yəni biz Pəhləvi və Pezeşkiyan arasında qalsaq, kimə dəstək verməliyik məsələsi var həm də. O qalan dövrə qədər, yəni vilayət fəqih sistemi, Şiə xilafətçiliyi adlı bir təxminən də belə deyək ki, sistem ki, açıq aydın görünür də ki, bu bütün xalqların və dövlətləri narahat eləyən və çəkindirən dünyada bir çox məsələlər, o cümlədən elə müsəlmanları da. Bu məsələ aradan getməlidir ki, bu qarşılıqlı belə fitnə yaradan bir amil çıxsın ortada. Ondan sonra yaranacaq situasiyadan biz danışırıq. Yoxsa, məsələn, bu oranın adamı olaraq qalacaq, bu da gedəcək. Elə mi? Burada nə söhbət? Başqa seçənəyi yoxdur. Və bizim... Biz də onu deyirik. Mən də onu demək istəyirəm. Baxın, üz istəyirəm. Çox bağışlayayım, mən müdaxilə eləmək çox... Buyurun Eldar bəy. Baxın, Pənah bəy, Paşa bəy, mən də sizin dediyinizi deyirəm və biz də arzu etmirik ki, necə deyim, Pezeşkiyan orada aradan geçsin, Pezeşkiyanı orada terör eləsinlər, biz bunu arzu etmirik. Biz Pezeşkiyana qarşı vuruşmuruq ki, biz Farslılar rejimi iləndir davamız. Və baxın, məsələ budur. Məsələ budur ki, Aygün xanım, bir gərsəhlik var ortada. Bu gərsəhliyə hissiyatımızı, ehsasatımızı, içimizdə olan o təmiz duyguları qatmayalım. Bu bizim əlimizdə deyil.